Kanala abone olmağı ve bildirişler açmağı unutma. Və gəldik, günəşli Santa Modesta. Bu şəhərin ən güclü, ən zor vur oğlanını tapmalısan. Ənəsə bir pox yeməlisən. Bu oyun artıq dərəcə mənə ləzzət eləyir. Bilmirəm nəyi. Prosta ləzzət eləyir. Prosta. Nə deyir? İnsanları deyir skan elə. Skan eləməyə insan lazımdır. Mən yüce düymələri yaddan çıxarmışam. Aha, skan elədik. Vso, adam olduq. Adam olduq, belə pis çıxmasın. Necə də tupoycasına səslənsə də adam olduq. Bəli, bir çoxlarının başara bilmədiyi nailiyyətdə adam olmaq. Bir çoxlar dediyim, mənim dostlarım. Babaş, Max, salam söylerim sizə buradan. Tak, məqsəd bizdə nədir? Skan eləmək. İnsanları skan eləmək lazımdır. Prosta hansı insanlar? Bizə konkret göstərmir bax hansı insanlar. Aha, bunları skan eləməliyik. Bu nədir? Aha! Burada xüsusi təyinatlı ordu əskərlər var. Buna baxın. Uğraşdığa bax. Uğraşa baxın orada agent. Deyir patlat partin, dağıt. Vso, dağıdırıq. Partini dağıdırıq. Bunda üzünü partladırıq deyən. Bunu bu tərəfə, bunu qaldır bu tərəfə. Davay, vso, bilət. Buranı çeviririk. Vso. Bunu belə yandırırıq. Bunu belə yandırırıq. Sonra başqa. Bunu da belə. Abilə, abilə, zirək, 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 zirək. Suya düşəndə ölür axı. Park yerindir adıma küçük. Davay, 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 davay. Parti adamlarını yox edirik. Məqsəd öldürməkdir. Oba, uçdun. Sən kim olsun, uğraş. Uçdu ne buradan Gürcistan'a? Av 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 av. Uçtum buradan, davay, davay. Ben yi, ben yi, ben yi, ben yi. Ben yi, davay, tez ye. Xal verir ha bu arada, beynin diye adama çıxdı. Daha doğrusu bilirdim xal verir. Prosta nəsə çox gec çıxarır o beyinləri. O ləzzət eləmir. Ha, beyinlər çox gec çıxardır. Mən heç nə olmamış kimi gəldilər. Ala partinizi dağıtdım. Mən neçədən adam öldürdüm. Siz niyə heç nə olmamış kimi gəldiniz? Yat planetli. Ha, amma kalendi fikir versəm. Yaxşı iş gördün kripto. Amma təəssüf ki, yerli təhlükəsizlik orqanlarını narahat elədim. Yaxşı! Aha, təzə silah açdıq. Uy, blə. Uhuhuhu! Uhuhu! Aa, zor! Tak, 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 ləzzət elədi təzə silah. Burası iki güllüyü öldürür. Bir güllüyü öldürsəydi yaxşı olardı. Uf, deyəm, mən nə varım? İki artsın bu sayı. 17-dir. Güllənin sayı azalır. Tak, beyinlə artmır. Beyinlə artmır. Tak, mən əşyaları gülləyə çevirə bilirəm sən demə. Sən öl! Uy, blə! Tema! Sən öl, Tema! Ətrafdakı əşyaları gülləyə çevirə bilirəm. Ətrafdakı əşyaları... Tak, excellent, kripto, əla iş gördün kripto. Vso, gedirik. Uçduq, uçduq buradan. Demişdim də sizə keçən bölümdəki bəs yerli əhalidən gizlədirlər nə baş verirsə. Növbəti missiya Television of the Doom. Getdik. Fış, getdik. Nəsə ləzzət eləyir? Oyun bir siz köhnə... Oh, televizorda özümü görürəm.
Bilirsiniz, bu oyun 80-ci, 90-cı illərdə yad planetli kinoları haqqında yani, fason bir şeydi, ləzzət eləyir ona görə. Yenə belə bir oyun, film vardı, Marslılar. Vəb, şimdi deyir, bunlar təhlükəlidirlər, bunlar. Of, getdi. Of, nə babası öldü. Vso, yoxdular. Bunu götürməliyik. Aha, bu nədir? Aaaa, xüsusi təyinatlı qüvvələr, nə bilim, gizli təşkilatlar, masonlar insanların beynini idarə eləmək haqqında araşdırma var imiş o sumkanın içində. Biz də getdi götürdük ki, özümüz idarə eləyək. Uçdun. Uçdun. Sonra başqa. Uçdun, davay. Sən də. Uçdun. Davay, davay, siz də, siz də. Uçduz, gəlməzdiz, gəlməzdiz. Uçduz, davay. Bax, mən necə iş eləyim? Bunlardan beyin yığmalıyım. Gözlə, mən əsas hədəflərimdən biri beyin yığmaqdır. Uçdun. Uçdun, davay, uçdun, uçdun, uçdun. Uçdun. Beyin, beyin, xal, beyin xaldır. Xal isə daha ölümcül silahlar demək. Bu da beyin getdi. Aa, deyəsən E düyməsini tez-tez sıxanda şey olur. Daha sürətli beyin yiyir. Baxın. Sıxanda yox, basanda tez-tez. Yəni, mən güllə istəyirəm götürəm. Niyə güllə yoxdur gəlməyə? Tak, bizə bura getmək lazımdır. Bizə bura lazımdır getmək. Tak, nəsə xışıldayır burada. Ha, kimsə yatır. Ya bunu da beynini yiyək. Bu nədir? Bunu araşdıraq görək, bu nə pox yiyir. Nə danışır? Vəbşim, sən demə o kişidə şey var imiş, araşdırma. Aha. Aaa, bizə əlavə missiya verib bir şey, onu su apar okeanda batır. Ay, maraqsız, əkizdə maraqlı idi, niyə batırmadım, apar okeanda batırardım. Yaxşı, eb yox, eb yox, eb yox, da olan olub. Siz nə pis adamlarsınız, ya belə. Siz niyə belə çeysiz, tupoy deyirsiniz əvvəlki adamlar kimi. Hə, vəbşim, getdi insanları beynini məhv eləməyə. Dün aləmi qatmışıq poxayı, poxu bir-birinə qatmışıq. Ara getməliyik. Ha, nə oldu? Heç nə deyir, o televizor istifadə edərək, dalğalar istifadə edərək insanları özümüzə tabi eləyəcəyik, ha-ha-ha-ha. Hə, deyir, heç nə, ana gəmi tərəfə biraz əy anteni, anteni. Qoy Türk kanallarını yaxşı tutsun. Və ya da olsa yad planetli kanallarını. Tak, eb yox, gedək. Tak, tak, neçədən anten istəyir? Daha bilmirəm neçədənə, posta gedirəm. Tak, əy, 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 fiso qəşək, əla. Əyə, əyə gedirik anteni. Təxmini neçədən lazımdır? Təxmini 9-dən anteni lazımdır, biz üçün üçün eləmişik. Fiso! Fiso, biz zor yad planetliyik, fiso! Aha, ötürməni başladıram. Furonun siqnalları gəlib çatır. O, çox zor. Aha. Gücü artırıram. Məncə artırma, burad. Yaxşı olmayacaq artır. O, kripto, siqnal çox güclüdür. İnsanlar zəifdir beyinləri. Götürəməyəcək o dərəcəni.
Hamısı partladı ya. Ay bile. Şu balaca şəhəri məhv elədik. Snack time. Snack time. Yemə vaxtıdır. Atışdırma zamanı. Vecin olmadı. Elə onun ürəyindən deyə insanları qırsın. Ala heç nə, deyir get beyin çıxar. Oy bilə, götünə soxdu nə isə. Bilə. Aa, götünə soxdu, fuuu. Buna bax, ay bilə. Beynin, ay bilə. Beyn götünə soxur o belə uzun şeyi. Ondan beynini çıxarır. Bilə, nə baş verir? Buna. demişdim bu oyun əyləncəli oyundur. Burası bu necə işləyir bilmirəm. Ay bilə, yazıq. Yazığım geldi. Bunu da sox götünə, bunu da şeylə. Tak, bizə missiyada nə verir bu şey? Biz yalandan camatın götünə şey soxuruq. Tentacle soxuruq. Geç eləyək. Bunu nə gətirirlər onlar? Mən prosto bütün düymələri sıxıram. Yani o götünü uzun parmak niye şey eləmək olmur, göndermək olmur. O bile ne kadar mid var ha. Yavaş gedək. Davay. Şu beyni götündən çıxdı bunun da. Uf ne kadar geldiler ha. Tak bunlar onda belə. Başka yolu yoxdur. Çoxsuz brat, çoxsuz. Təkləmsiz məni, o da yaxşı hərəkət deyil elədiyiniz. O bile partladı cındır. Tak, kimisə cildini götürək tez bazar. Çünki hərbiçilər gəlir. Və yavaş-yavaş qalxır. Ala bu şeydir də nə, bu GTA-dakı ulduz söhbəti. Ulduzlarımız çoxdur, brat, va. Ulduzlarımız çoxdur. Şop. Şop, mən heç kimi görməmişəm, gedin axtarın. Mən heç kimi görməmişəm. Of, nə soxduq. Of, tanklar zat da gəlib. Buna baxın. Tanklara qarşı gəmisiz getmək heç ləzzət eləmir yəni. Nətər? Nə? Niyə? Adamı öldürdülər. Kim gördü? Hansı cındır əksik gördü? Daim mən... İstəyir hərbiçi gəlsin, istəyir prezident gəlsin. Nə deyir? Piso, çıxdıq, utduq, əla. Deyir ki, insan... alimlərinin aktivliyini araşdırın. Və istəyirəm ki, onların Majestic-lə əlaqələrini aydınlaşdırasan. Gəlin birinci bunu şey eləyək özümüzə.
Pis alimdir bu. Deyir uşaq vaxtı arzulayırdım ki insanların yeməyinə narkotik töküm. İndi isə mən qida təhlükəsizliyində işləyirəm. Oo, sevirəm Amerikanı. Ala bu almanlardır ki. Abi şimdi normalde deyirdim ki buralar dağıt ama daha büyük problemlerimiz var. Buradaki bu alimler Majestic, daha doğrusu Majestic gizli təşkilatı insanları zəhərləyir narkotikle. Bu isə bizim işimizi çətinləşdirir. Ona göre biz siz ne edirik? Of of, bu nədir, bu nədir, bu da təzə bir şeydir. Ona göre de kaşetiniz yandırırıq her yeri. Bunu atırıq belə. Bir tane de maşın kaldırıq belə. Tank yoxdur. Atırıq belə. Vso partladı. Burası etrafında her şeyi de partlatmaq lazımdır. Heç nə görmürəm təbii ki. Ha, alimler var. Alimler de məhv eləmək lazımdır. Yaxşı, problem değil. Все? Xiyara bazacın tokunu vurdurdu. Bundan söhbətlərini başa düşəmirəm. Bu dalba... Ay bla, kolumu çırptım. Dalba yoktular bunlar. Tak, ne deyir? Bunlar partlatmak lazım. Oh. Deyir onları məhv elə, yoxsa onlar bizim məhv eləmə planlarımızı məhv eləyəcək. Zor. O bile, o neydi? Yani çətinləşir, oyun çətinləşir, bildiyiniz çətinləşir ha. Fikir verin, raket zad atırlar, nə bilim. Tak, bak belə eləyək. Vabşim, partlatdıq hər yeri, deyir hər şey zordur, hər şey okeydir. Prosta, prosta. Get bir orada adam var, get adamı gətir gəmiyə. Yox, bizə bu lazımdır. Gel, getdi amıq. Tak, getdi amıq. Xiyar bir siz ne deyir? Deyir, mən formada olan insanları sevirəm. Hə, gözlə, mən özüm formadayım. Ha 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 ha. Sənin zarafatına. Gedək gəmiyə, sənin bu, bizim bu xüsusi texnologiyalardan istifadə eləyək. O uzun barmaqdan sənin də 5-ci nöqtənə şey eləyək. Yerləşdirək. Gəl. Xoş gəlmişsən bizim gəmiyə, gəl. Xoş gəlmişsən bizim gəmiyə. Go to hell, Klaatu. You think I'm scared of a 3-foot space hamster? I think you should be. Sən də qorxuram deyir. Now we can do this easy or we can do it hard. Ha, bunun rahat yolunu edə bilərik, çətin yolunu edə bilərik. Ha, sorğu sual eləyir o lap əvvəldə qırılıb ey gəmi partladı. Baba barədə soyuq sual eləyir. Ona adamın bir də arxa fonda orada dayanıb, heç xəbəri yoxdur burada nə baş verir. Don't get mad, get sadistic. Əsəbləşmə, sadist ol. I think this calls for the jumbo probe. Ay bla. Aha, nə vardı? Hala popcorn kimi açılacaq bir dəqiqə. Hurts, don't it, monkey boy. You want it to stop, don't you? Then give daddy what he needs. İstəyirsən dayandırım. Onda... Mind, control, experiment, Rockwell, movies, Furon DNA, area 42. Bu bile kozahtı ya.
We're going back to Rockwell for the last time. In a second. Hold still, monkey boy. Let me just... Ne kadar? Qayıtdıq Rockwell'a. Mən bu şəhərdən bezdim. Burada heç nə baş vermir. Əyləncə yoxdur, rəqs yoxdur, rəqs, nə bilim, rock and roll yoxdur. Bütün dünya var ətrafda və biz onu qaçırırıq. Hara gedə bilərik, Billy? Burdan çıxış yoxdur, o məni parçalıyor. Sən nə lazım olan yeni istiqamətdir. Həyatda hədəf. Vətəni qorumaq haqqında nə fikirləşirsən? Patriotizm propagandası. Reklam idi bu. Bilirsiniz, altdan-altdan nəsə poxqa anayır, xəbərimiz yoxdur. Polislər qışqırmamalıdır. Polisləri bu üçün şey eləməməliyik. Palit eləməməliyik özümüzü. Və bəşəm, bizə Ortopox sinemanın necə işlədiyini başa saldı. Daha doğrusu maşınların sineması. Bilirsiniz də, xaricdə var. Maşınla sürürsən, böyük bir ekrana da göstərəcəm. Böyük bir ekrana film proyeksiya edirlər, cəmaat maşından düşmədən baxır. Məncə çox maraqlı bir şeydir, heyb bizdə yoxdur elə bir şey. Amma çox heyb. Ay, sağ bu belə. İkincisi anı bunun. Tak, bir dənə daha gəndi o tərəfdə var. Gözdə. Bu da getdi. Gəlin bu tərəfə gedək indi. Dayan, diyan, diyan, diyan. Sən uğraşa bax. Uğraşa bax sən. Bu da getdi. Mən onlar üçün xüsusi yeni film hazırlamışam. Babşəm, indi öz filmimizi qoyacaq. From filmini götür. From filmi buradadır. İndi From filminə baxacaq. Daha doğrusu, baxacaqlar. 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 Oba. Di baxın. Nə baş verir, hə? Tak, bu bizim tərəfimizdə birini çəkək. Məsələn. Yəni, bu bunu partladır. Hə, bir dəqiqə bunları öyrədirik, babşım. Heç bir problemi yox. Bunu da gücləndirmişik, fikir verin, nə babatdır. Nə oldu, niyə öldürmüşsünüz bir-birinizi? Kim hardan gəlir, əptana? Davay, bu da beynini çıxardır elə, yoxsa nə? Nə, nə oldu, bu da beyn...
Ben bunlara hiç nelemedim. Bak bundan iyi öldü ki. Vessalam. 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 Ha, vabşam, bu yat planetler keçmeye devam edirik. Ha, vabşam, Majestika karşı müharibəyə başlayırıq. Ama güclü silahlar lazımdır bizə. İnsanları öldür, maşınları öldür. İnsanlarla maşını vur, öldür. O nətər olur. Bax, o neydi elədim? Bax, o nədi elədiyim? Bu nədi başa? Şey? Nə qəşə şeydə bu? Tak, çoxlu insanlar olan yer lazımdır mənə. Bal ora. Uçdun, davay buradan. Vəssalam, insanlar prosto yox edir. Prosto insanları yox edir. Prosto insanları yox edir, başa düşsüz. Tak, burada şey var. Burada bundan var. Bunu niye götürürüm bilmirəm. Prosto götürürüm. Hal verir. Daha kopar bunu da beynini. Bunu da beynini kopar. Bunu da beynini kopar. Tak tak tak. Bize o güclü güllədən lazımdı. Of ne qəşək. Ay sağ ol bax. Davay. Davay davay davay. Tez partla da tez partla. Amık. Vəssalam. Allah özümüzünkü də öldü. Buna belə eləyək. Bizə çünki missiyada deyir maşınları patda. Daha kimin ümid edirəm sığortası var idi. Tak, bu belədir. Bu bunların beynini avtomatik şiir. Tak, burada beyinler var, təzə-təzə, gözdə. 4 tane beyin, 100 xaldır. 100 xal çox şey yara, işe yarayır yani bu arada yani. 100 xal üst üstə gəlsən. Belə-belə eləyirik. Of, nə qəşəy. Of, of, kayf, of, kayf. Qətiyyən insan düşməni deyiləm, sadəcə oyun ləzzət edir. Tak, gidip bana transmit edelim, təzə güllə lazımdır bizə. Tak, sizlə dalaşın orada, biz güllə şey edeyim mən. Mənə balaca güllə lazımdır, o tək vurandan. Tak, beyinlerden yey, tez bazar beyin. Beyin, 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 beyin. Maşın partlatmaq lazımdır. Mən niyə bundan çox əlləşirəm burada. Ha, belə-belə eləyək. Oradakı adamlar da geçsin. Vəssalam. Vəssalam. Tak, bizə bu lazımdır. Bundan adam öldürmək lazımdır. Sen kırmızı güllə ver. Davay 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 parta. Parta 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 parta. Parta vaxtında parta. Ay sağ ol. Bana bize misiya verib. O misiyanı yerine getirmek istedim. Onun için de abla göydən nasıl atırlar. Bunlar təzə şeyler öyrəniblər ya bizlə dalaşanlar. Qəşək, qəşək, güllə ver, güllə ver, güllə ver.
Mən məni yaman incitdilər ha. Hər yer qırmızıdır. İndi də yenə indi gəmi ilə bir res eləyək. Aha, nədir bu? Bunları məhv elə deyir bu opşun. Yaxşı. Getdik. Böyle heç nə olmamış kimi prosto belə vura bura sağa sola heç nə, heç nə olmayıb. Tak, gəminin canını doldurmaq lazımdır. Onun üçün də belə yaxınlaşırıq, partladırıq nəyisə. Tak, burada nəsə var, burada nəsə qalıb, hə bu bina qalıb. Majestikin bazasını partladdıq, və salam. Missiyamız buydu. Deyir, özür istəyirəm, siz ya planetdəsiniz, aa deyir, hardan tapdın bu lə? Aa deyir, bütün insanların adından siz salamlayıram yer planetində. Aa, sağ ol. Bert Whitner tapmaq istəyirik. O deyir, hardadır bilet o? Plan adam. Sizə Bert Whitner lazımdır, lazımsa verəcəm sən onu. Aa, əla. Lazımsa sizindir deməli. Vso, bir an dostumuz oldu insanlar arasında, onu nə vaxt yiyirik? Dalba yox. Dava, gəl getdi, apar hə bizi, uğraş. Baş xarab uğraş. Dava, apar, apar, apar. Hə, deyir, burada gizdin-gizdin popüsür saxlayır, həm. Tak şu da, heç kimi xəbər eləmə. Hə, gedək görək, ara aparsın. Xiyar, deyir, görür, əlimdə silah var, insanları məhv eləməyə gəlmişəm. Deyir, əbəs, insanlar adından xoş gəlmişsən, dostum falan. Hə, apar, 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 biz apar. Rahat, axotum yox deyir, bütün buralar, bütün şəhəri göstərir bizə uğraş. Tak, o neydi? O neydi? O bile. Bile, ne baş verdi? Tak, bunu partladırıq, bunu da partladı. Ubla, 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 ubla. Gel güllədən qaçdığım idi da, hamısı dəydim ona. Uf, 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 uf. Brat, mən heç vaxt stealth xoşlamıram. Bilirsiniz niyə? Stealth maraqsızdır. Səsküy zordur. Dava, şaqqal, nə bilim. Söyüş, səsküy. Bu daha maraqlıdır, nədən ki, bilət o stealthla. Krisa, krisa gəzirsən, gizlənirsən. Öl elə. Gözləmirdi. Öldüm. Tak, stealth haqda nə dedim? Yadınızdan çıxarım, boş verin, elə şey yoxdur. Stealth zordur. Hə. Kimdir bu, mamasını çağırın. Xayiş eləm, öldürmə məni. Nə desin eləyəcəm? Gəl, bilirəm eləyəsən, sənə biraz kiçik işim var, gəl, uğraş. Aha, klonumuz oradadır, hə? Yox, adam var orada. Adamlar. Nə araq? Gedək, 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 gedək. Gəl oru qarış, uğraş arxamıza, gəl, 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 gedək, gəl. Belə pox qatdım elə bir-birinə yenə. Tak, indi bizi görmür. Ah, mən heç nə eləmədim. Mən heç nə eləmədim. Ətağa mən heç nə eləmədim.
Mən sadəcə bura ilə belə gəzməyə gəlmişdim. Gedirəm indi, qayıdıram. Gəldiyim kimi qayıdıram. Heç kimə dəymirəm, heç kimə işin eləmirəm. Gel gidək. Assalam. Allah, əskərin gözün qabağında parığı. Qalx. Vabşu, moğurladığımız televizor aparıcısıydı. Yəni, veriliş aparıcısı. Aparıcısı, hə. Assalam, gedirik. Hər yeri partladı.